Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Biləcəri, Binəqədi yolunun üstündə, Biləcərə yaxın ərazidə 92, 91, 170, 41 nömrəli marşrutdan, 4 dənə marşrutun yaxınlığından, yoldan, marşrutdan 20-30 metr məsafədə 3,2 sotun içində 125 kvadratlıq bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırılan bu evi şəxsi inşa eləmiş bir evdir. Ev sahibi özünə şəxsi inşa elətdirib. Evin içində müəyyən xərclər qalıb, həyətində biraz xərclər var. İndi ətraflı sizə məlumatlar sizə göstərəcəm. Demək, nəzərinizə çatdırım, bax bu ev mida binalara yaxın ərazidə yerləşir. Görürsünüz, burada da gələcək lap yaxşı olacaq. Burada şəhər, bəlkə də gələcək metroda salınacaq, yeri gözəl olacaq, abadlaşdırma işləri gediləcək bu ərazilərdə. Bunu da nəzərinizə çatdırım, hörmətli izləyicilər. Yola yaxın ərazidə yerləşir. Yoldan, yenə də deyirəm, 20-30 metr məsafədə. Bura həyətyanı sahəsidir. Bir sotdan çox həyəti var. Arxasına da keçmə yeri var, arxasında da yeri var, boş yeri var. Həyətyanı sahə gördüyünüz kimi, burada istəsəniz bir şərait yarada bilərsiniz. Qiymətdə sonda sizə deyəcəm, ev haqqında məlumatınız olsun, sonra nə istəsəniz, yəni başdakı nömrə ilə əlaqə saxlayıb suallarınızı verə bilərsiniz. Buradan daxil oluruq evin içinə. Həyətyanı sahəni bir dənə də buradan çəkirəm. Gördüyünüz kimi, həyətyanı sahəsi geniş, əlverişli, ürək açan. Bax, evin içinin laminatları vurulub. Dəhlizin eni 3 metrdən çoxdur. Gördüyünüz kimi tavanlar işlənib. Burada aboylar qalıb, hörmətli izləyicilər. Elə bir işlər qalmayıb. Demək, burada sağ tərəfdə sanuzeldir. Gördüyünüz kimi sanuzel səssazı təmirlidir. Evin elə bir aboyları, bir də çölünə xərc lazımdır. Yolu da çox gözəl, yola da yaxın. Qapıları təmiz taxta qapılardır. Bura, hörmətli izləyicilər, 25 kvadrat, 5-in 5-ə bir demək, qonaq otağıdır, gördüyünüz kimi. Tavanlar hamısı əl işlərdir, bunu nəzərdə çatdırın. Burada da yenə 5-in 6-ya. Yəni, hansının eləsəz bir dənə burada bir zala çevirə bilərsiniz. Otaqların istədiyi kimi birinci zala, otaq da geniş, gördüyünüz kimi əlverişli, ürək açan. Bir yataq otağı da buradadır. Nəzərinizə çatdırım, hörmətli izləyicilər. Kombi sistemləri zaten hamısı çəkilib, yəni burada sadəcə alandan özü kombi qoyacaq. Bunun altını da istipol eləmək mümkündür. Yəni altı, yəni beton styaşka verilib bütün otaqların hamısı. Bura mətbəxdir. Mətbəxi də gördüyünüz kimi indi biz üçün biraz balaca da olsa, yəni bunu dartıb böyütmək olar. Dəhliz görürsünüz 3 metrdir. Yəni onu çəkmək mümkündür bəri. Yəni elə bir ciddi problem yoxdur, hörmətli izləyicilər. Biraz artırmaq olar, genişləndirmək də olar. Yəni nə qədər istəyirsiniz genişi, yəni enin uzatmaq olar. Dəhliz çünki 3 metrdir yenə. Gördüyünüz kimi, hörmətli izləyicilər, nə varsa hamısını təqdimatda sizə göstərdim. Yəni bura evin çox xərci yoxdur. 3,2 sotun içindədir, 125 kvadratlıq evdir. Evdə şəxsi inşa olmuş bir evdir. Sadəcə yaşayış olmayıb, təmir olub qalır. İndi müəyyən səbəblərə görə satışa çıxardıblar. Kimlər evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmanı köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seçal Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər kodlaşdırılıb. Zəng vuran zaman kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Bu evin də start qiyməti 75 min start qiymətdir. Real alıcı olsa endirim olmağına birbaşa sahibi ilə danışacaqsınız. Son sözü də ev sahibi deyəcək, hörmətli izləyicilər. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.